Salam qadın. Necəsən? Güzgüdə öz-özünə hər gün baxa bilirsən. Nəyə var, nəyə yoxsan. Qadın doğulduğunu hələ unutmamısan. Ürəklə yaşatdığın kimdirsə, hələ sağdır. Hisslərinin içindən ayağı yalın keçən, bütün ömrünü içən, yatıbdır, ya oyaqdır. Yenə də mi yuyursan əllər soyulana dək, arzularını bir-bir? Yamaya bilirsən mi? Xatirəsi sökülən duyğularını bir-bir. Dilində bitib qalan fikirlərin içində nələri bastırırsan? Hər günü toya çəkib nələrə oynayırsan? Nələri astırırsan? Yenə də mi varının üstünə varlıq qatan içində yox gizlənir? Hələ də mi axırı bilinməyən dünyanın acında tox gizlənir? Saçlarının dənini rənglərə boyayaraq ağını gizlədirsən, gülüşünün altında gözünlə örtmədiyin dağını gizlədirsən, gözlədiyin yoldu mu? İstədiyin oldu mu? Bilmədiyini bildin. Sağınla və solunla, boşunla və dolunla ölmədiyini bildin. Salam qadın, necəsən? Güzgüdə öz-özünə sığal çəkə bilirsən? Nəyə var, nəyə yoxsan? Qadın doğulduğunu hələ unutmamısan? Kaş ki, unutmayasan.